Salam qardaşlar, bir daha hamını salamlayıram. Qardaşlar, gördüyünüz kimi işləyib. Buraya bir şey qalmamışıq, yola çatırıq, çağırırıq işimizi. Burada axsaqqallarımızdan da var, Şahbaz qardaşımız da buradadır. Sağ olsun, o da işləyib, gəlib, bizə dəstək olur. Eşidirik Şahbaz qardaşımızı inşallah. Sağ ol Cəmal müəllim, təşəkkür edirik biz sizə. Tək öz adımla, yox kəndimin adımla, öz ailəmin üzvləri adımla. Sağ olsun ki, bu qrup və cəmiyyəti ki, belə bir işlər görünür burada. Hamısı göz qabağındadır. Yaxından kiçik, böyük olmayaraq, hamımız əl-ələ verir. Bu işə qoşulmalıyıq. Bu işin qarşısındadır, biz işləməliyik. Getdikcə kəndimiz gözəlləşir, kəndimizin adı deyilir. Hər yerdə oturub durub deyirlər ki, Ağsəbə kəndindən nə gözəl işlər görünür. Bunların başında rəhbərimiz olmaq şərtində minnətdarıq biz ona. Başda Şakir müəllim olmaqla bütün qrup üzvlərinin hamısına təşəkkür edirik. Yəni belə bir gözəl iş harda gedir? Haştəbə kəndində. Şükür Allah, kəndində. Allahın böyüklüyü. Bəli, yuxarıda Allah, aşağıda bəli. Sağ olsun. Allah qrup üzvlərinin canı salamət eləsin. Allah onlara can sağlığı versin, uzun ömrü versin. Biz belə bir gün görməmişdik. Biz sevinirik. Nəinki biz sevinirik? Övladlarımız da sevinir. Kiçik yaşlı nəvələrimiz də sevinir. Ay babam, nə qəşəng yollar düzəlir. Bəli, bu böyük sevinçdir. Sağ olun. Sağ olun. Allah razı olsun, sağ olun. Bəli, Şahbaz müəllim, sabahları bu yollardan bizim körpələrimiz məktəbə gedəcək. Ayaqları islanmayacaq, ayaqları qurulacaq. Bu bizim hamımızın istəyidir, mən elə bilirəm, hamımızın arzusudur. Yaşar müəllim də buradadır, qardaşımız da burada iştirak edir. Eşidək Yaşar müəllim sizə. Çox gözəl təşəbbüsdür. Yol mədəniyyət tələbdir. Yolla başqa digər işlər də kəndimizə gedir. Allah xeyrimizi versin, Allah qorusun. İmkan olsa bir şey. Ləksiz, səsin biraz yaxşı. Alo, qrupun rəhbərlərinin üzvlərinin. Bəli. Kənd cəmaatının, xaricdə yaşayan vətəndaşlarımızın hamısının canı sağ olsun. Hamısı baxırıq, köməklik eləyirlər, bu şəraiti yaradıblar. Sağ olsunlar, hamısı sağ olsun. Digər məsələlər də həll olsun. Yol yenə qeyd edirəm, mədəniyyət deməkdir. Digər sahələrdə, suyu da, hər bir şey həll olunacaq. Qrupun rəhbərliyindən biz eşidirik bunları, hər şey gözəldir. Allah kəndimizin xeyrini versin. Bunun təşkilatçıları min yaşasınlar. Hamıza Allah can sağlığı versin ki, belə bir iş görürlər. Sağ ol, ha, sağ ol qardaşım. Siz de çok sağ olun ki, gəlibsiniz, burada iştirak edirsiniz, böyüklü gelirsiniz. Sağ olun, qardaşım. Çok sağ olun. Sağ ol, sağ ol. Gördüyünüz kimi bir iş de kalmayıp, inşallah bunu da tamamlayarak. Sabahlarda yine maşınlarımız inşallah gelmelidir. Şeybe gelecek Allah koysa, yine de lazımı yerlere gelecek. Bəxtiyar qardaşımız buradadır. Bəxtiyar, gel, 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 gel bura. Gəl. Bəxtiyar qardaşımız da bizim qrupumuzun fəalıdır hamıda. Bir dənə dənə səs eləmin, sən dənə qoy çəkil. Hə, bəxtiyar, bir kəlmə deyilə çəkiliş edir. Hamını salamlayıram. Sən hamını salamlayırsan, ərcim olsun. Salamla. Sən sağlıq arzulayıram. Allah orucu namazınızı qəbul eləsin. Amin, amin. Şəhərləşiriniz gəlib. Bu yolumuz da tamamlanır. Allah bütün qardaşlarımız üstünə bərəkət versin. Qazancına bərəkət versin. İhanə eləyən qardaşlara Allah kömək olsun. Bizim də əlimizdən bu gəlir də. Kömək edirik. Təki kəndimiz gözəlləşsin. Allah hamını qorusun. Sağ ol, çox sağ ol. Allah razı olsun inşallah.